Artıq növbədən kənar parlament seçkiləri ilə bağlı Abşeron üzrə bütün dairə və seçki məntəqələrində hazırlıq işləri tamamlanıb. Seçki günü Abşeron seçki dairələri üzrə seçki məntəqələrində seçicilərin rahat və maneəsiz səs verməsi üçün hazırlıq işləri başa çatdırılıb. Hazırda dairələr üzrə namizədlərin qeydiyyata alınması prosesi davam edir. Abşeron rayonu 48 saylı Abşeron 1-ci seçki dairəsi üzrə 38 seçki məntəqəsi Mərkəz Seçki Komissiyasının müvafiq qərarına uyğun olaraq bütün lazım avadanlıqlarla təhsis olunub. Söz gedən dairə üzrə 38 seçki məntəqəsində seçkilər günü 50.523 seçicinin səs verməsi gözlənilir. Dairə üzrə 2 dəfə səs verəcək seçicilərin sayı 116, 2 dəfə səs verən seçicilərin sayı isə 3.537 nəfərdir. 5 məntəqə web kamera, ehtiyac olan məntəqələr isə pandusla təhsil olunub. Bu günə qədər cəmi 3 partiya 2 nəfər də öz təşəbbüsü ilə namizədliyi irəli sürmək üçün sənədləri dairəyə təqdim eləmişdir. Onlardan 4 nəfərinə imza vərəqəsi verilmişdir. 49 saylı Abşeron 2-ci seçki dairəsi üzrə də seçki hazırlıqları tamamlanıb. Mərkəz Seçki Komissiyası tərəfindən qeydiyyata alınmış 36 seçki məntəqəsində seçki günü 49.826 seçicinin səs verməsi gözlənilir. Bu dairə üzrə iki dəfə səs verən seçicilərin sayı 60 nəfərdir. 6 məntəqə web kamera, 4-ündə isə pandus quraşdırılıb və məntəqələr lazımi invertorlarla təhsis olunub. Bugünə qədər dairə üzrə namizədliyini irəli sürən ilkin sənədlərini verən 4 nəfərdir. Onlardan biri hal-hazırda imza vərəqələrini götürüb, proses davam edir. Bu, haradasa avqust ayının 2-si saat 18:00-a kimi davam edəcək. 50 saylı Abşeron 3-cü seçki dairəsi üzrə də bütün məntəqələrdə seçki hazırlıqları başa çatdırılıb. Dairə üzrə qeydiyyata alınmış 42 məntəqədə seçki günü 55.547 seçicinin səs verməsi gözlənilir. İki dəfə səs verəcək seçicilərin sayı 476, 18 yaşlıların sayı isə 897 nəfər təşkil edir. Mərkəz Seçki Komissiyasının müvafiq qərarına əsasən dairə üzrə bütün məntəqələrimizdə texnika avadanlıqlara təhsil olunmuş, invertorlar məntəqələrə verilmişdir. Məntəqələr demək olar ki, seçkiyə tam hazır vəziyyətdədir. Onu da bildirək ki, sentyabrın 1-də keçiriləcək növbədən kənar parlament seçkilərində iştirak etmək üçün bugünə kimi 431 nəfərin namizədliyi qeydə alınıb. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.